Dəyərli izləyicilərimiz, sizlərə orijinal 2 otaq tam təmirli 65 kvadrat 92 min manata bir dənə mənzil seçib təqdim edəcəm. Jasmin Parkın binasında yerləşir. 8 nömrəli məktəbə yaxın bir məsafədə. Tam təmirli, hamam otağında bütün aksesuarlarla təchiz olunub. 65 kvadrat 92 min manata. Orta mərtəbə, orta blok. Daxil olaq mənzilə doğru. Daxil olduq mənzilə doğru. Mənzilimiz orijinal 2 otaqdır, tam təmirlidir, dəyərli izləyicilərimiz. Qiymət 92 min manata. 65 kvadrat tam təmirli, orijinal 2 otaq 92 min manata. Baxın, əsas giriş hissəsidir. Yerlər istifoldur, dekor güzgü yığılıb, seyf qapısıdır, sanitar qovşağıdır. Bütün aksesuarlar quraşdırılıb, tam hazır vəziyyətdə. Bu hissədə yerləşir evin yataq otağı, bir daha nəzərinizi çatdırım, 65 kvadratdan ibarətdir. Burada yerləşir evin qonaq otağıdır, bu yataq otağı qonaq otağına oxşuyur. Baxın, belə bir geniş və səliqəli qonaq otağı var. Qonaq otağından balkona çıxmaq üçün yer nəzərdə tutulub. Baxın, belə bir səliqəli twist yığılıb. Balkon hissəsidir. Bir dənə zəhmət olmasa çək təqdim elə. Balkon hissəsidir. Bu hissədə yerləşir evin mətbəx hissəsi. Mətbəxdən də balkona çıxmaq üçün yer nəzərdə tutulub. 65 kvadrat tam təmirli 92 min manata. Orta mərtəbə, orta blokdur, dəyərli izləyicilərimiz. Burada isə yerləşir evin belə səliqəli və fərah yataq otağı. Videoları bəyənməyi unutmayın. Əlavə sualınız olarsa aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.